2017-ci il, noyabrın 13-də Şamaxı rayon polis şöbəsinə müraciət edən yeniyetmə 1960-cı il təvəllüdlü anası Badam Bağrovanın itkin düşdüyünü bildirib. Bununla əlaqədar, şəhərin Azadlıq küçəsindəki 52 saylı evə yollanaraq yaşayış sahəsinə baxış keçiriblər. Həyətdəki quyunun daş kəsəklə doldurulması diqqət çəkib. Az yaşlı da quyunun dolu olduğunu səhər gördüyünü deyib. Dərinliyi 3 metr olan quyu qazılarkən oradan baş və bədən nahiyəsinə çoxsaylı xəsarətlər yetirilmiş qadın meyti aşkarlanıb. Şübhəli şəxs qismində həmin ünvanda yaşayan əvvəlləri məhkum olunmuş 1958-ci il təvəllüdlü Rəhim Bağırov saxlanılıb. Rayon prokurorluğunda ilkin olaraq Cinayət Məcəlləsinin 120.1-ci, yəni qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb. Araşdırma zamanı məlum olub ki, Rəhim Bağırov 1999-cu ildə törətdiyi cinayət əməlinə görə müəyyən müddət azadlıqdan məhrum olunduqdan sonra atası Hacı Bağırov birinci arvadı Göyçək və gəlini Gülnarın evdən qovaraq Badam Bağırova ilə evlənib. Buna görə də qadınlar məhkəməyə müraciət edərək həmin evdə yaşamaq hüquqlarının tanınmasına nail olublar və qayıdıb onlarla birlikdə yaşamağa başlayıblar. Təxminən 8 il əvvəl Hacı Bağırov vəfat eləyəndən sonra Rəhimin cəzasının müddəti bitdiyindən azadlığa buraxılıb. İstintaqla müəyyən olunub ki, noyabrın 13-ü saat 9 radələrində Rəhim Bağırov evdən çıxanda həyətdə ögey anası Badam Bağırovanın sahədə yeni zəfəranları yığdığını görüb, onu öldürmək qərarına gəlib. Əlindəki boşqabı biraz qabaqda olan qadına tərəf tulladıqda boşqab onun başının arxa nahiyəsinə dəyib. Badam Bağırova evə tərəf qaçanda yer palçıq olduğuna görə yıxılıb. Onun yerə yıxılmasından istifadə edən Rəhim cəld Badamın saçından tutub, yumruq və təpiklə bədəninin müxtəlif nahiyələrinə zərbələr vuraraq sürüyüb. Daha sonra 6-7 il əvvəl su çıxarmaq məqsədi ilə həyətdə qazdığı quyunun içinə atıb. Qadının yalvararaq onu öldürməməsini deməyinə məhəl qoymayıb. Rəhim Bağırov niyyətini davam etdirib, quyunun ətrafında yığılmış daşları götürüb onun üstünə atıb. Ağır xəsarətlər yetirərək Bağırovanı xüsusi amansızlıqla qəsdən öldürüb. Bundan sonra bellə torpağı quyunun içərisinə tökərək törətdiyi cinayət əməlini gizlədib. Rəhim Bağırov ifadəsində bildirib ki, noyabrın 13-də arvadı qapının açılması səsinə yuxudan ayılıb. Yoldaşı yeməyini otağına qoyub, işə gedib. Yemək xoşuna gəlmədiyi üçün Rəhim geyinib çölə çıxıb. Ögey anasının Zəfəran yığdığını görüb, bərk əsəbləşib və onu öldürmək istəyib. Yetkinlik yaşına çatmayan 2004-cü il təvəllüdlü Mirbağır Bağırov ifadəsində qeyd edib ki, anası, ögey qardaşı Rəhim və onun ailə üzvləri ilə birlikdə yaşayıblar. Aralarında tez-tez ev üstündə mübahisələr yaranıb. Dəfələrlə Rəhim və arvadı Gülnarə anasını döyüblər. Noyabrın 12-sində gecə anası ilə birlikdə yatıb. Səhər saat 11 radələrində yuxudan oyananda anasının evdə olmadığını görüb, onun bir müddətdən sonra qayıdacağını düşünüb. Günorta saatlarından sonra anasının gəlmədiyini görüb onu axtarmağa başlayıb. Keçirilmiş stasionar məhkəmə psixiatrik ekspertizasının rəyində göstərilib ki, istintaq təcridxanasında saxlanıldığı müddətdə təqsirləndirilən şəxsdə kəskin formada psixi pozuntu yaranıb. Məhkəmə nəticəyə gəlib ki, Rəhim Bağırov Cinayət Məcəlləsinin 120.2.4-cü, yəni xüsusi amansızlıqla qəsdən adam öldürmə maddəsində nəzərdə tutulmuş cinayət əməlini törədib. Bakı Ağır Cinayətlər Məhkəməsinin qərarı ilə Rəhim Bağırov cinayət məsuliyyətindən azad olunub. Onun barəsində intensiv müşahidə altında olmaqla tibbi xarakterli məcburi tədbirlər tətbiq olunub. Kamil Əmirli, Baku TV.